Ben burada Faik, Füzuli rayonundan Məcburi Köşkü, 1-ci Qarabağ müharibəsinin qazisi. Bu az yaxın vaxtda seçkilər başlayır, prezident seçkisi. Biz hamımız bir nəfər kimi layiqli olan namizədə səs verməyə hazırıq. O günü heç birimiz evdə oturmayaq, hamı seçkilərə, hamı seçki məntəqələrinə gəlsin, layiqli olan namizədinə səs versin. Mən Kəlbəcərli Qaybaliyev İbrahim İsaoğlu, 78 yaşındayım. 30 ildə nə zillət, nə zulümlar çəkmişik, vətənsiz, yersiz, yurtsuz. Ordumuz qələbə çaldı. Bu günlər Qarabağımız azaddır. O pis günlər hamısı arxada qaldı. Bugün şad günümüzə mən də şad oluram. Bu günləri şadıq ki, şadıq hürrəmiyə ona görə ki, hər kəs öz rayonunda, yerində, yurdunda səsini verəcək. O məntəqə orada qurulubdur. Şahbəradə Füzuli Poladoğlu, Laçın rayonundan keçmiş köçkün kimi. Bugün, belə deyim də, sevincimizin həddi hüdudu yoxdur. Çox gözəl bir gündə yaşayırıq. Hər birimiz bu həsrətin çəkdiyimiz torpaqlara qovuşmuşuq. Prezi seçkilər yaxınlaşır. Allahımızın bugündə şükür edirik ki, biz hər birimiz öz evimizdən, öz torpağımızdan, dədə-baba ocağımızdan çıxıb səsimizi verəcəyik. Özümüz istədiyimiz insana, hörmət elədiyimiz insana, hörmət elədiyimiz şəxsə səsimizi verəcəyik.